2018 texpasport VIN 2019-un Elantrasını sizlərə təqdim edirəm. Avtomobilimiz hazır kreditdədir. İlkin ödəniş çox münasibdir də. Yəni ki, hardasa lizing şirkətinə yaxınlaşanda 8, 9, 7 min bu civarlarda sizlərə qiymət deyirlər, amma bizdə o qiymətə deyil. İlkin ödənişi ən sonda deyəcəm sizlərə. Sona kimi izləyin, ətraflı məlumatlar sizlərə verəcək. Deməli, avtomobilimizin bir daha qeyd edirəm. Texpasportda 2018, VIN-də 2019, 2 mühərrik, avtomat korobka, orijinal 91 min mil kilometr. Təkərlərin dördü də gördüyünüz kimi tam olaraq qaydasındadır, heç bir problemi yoxdur. Avtomobilin salonunu sizlərə təqdim edim. Gördüyünüz kimi qapı üzlüklərində, oturacaqlarda heç bir cırıq, söküyü yoxdur. Tam olaraq qaydasındadır. Ön salon sizlərə təqdim edək. Gördüyünüz kimi ön salonda tam olaraq əla vəziyyətdədir. İçində heç bir çatı falan yox. Belə bir balaca monitoru var. Orijinal, bir daha qeyd edirəm, 91 min mil probeg. Deməli, əzizlərimiz, ən əsas nöqtə 4900 manat ilkin ödəniş. Kimə maraqlıdırsa bu avtomobil, səhifəmizə keçid edərək əlaqə nömrəmizlə əlaqə saxlaya bilərsiniz. İzlədiyiniz üçün təşəkkürlər.